Salamlayıram hər birizi. Məmmədov Nahid Samətdinoğlu, aprel döyüşləri iştirakçısı, vətən müharibəsi iştirakçısı. Bu forma ilə gəlib Bakıda dəfələrcə aksiya keçirtdi, dedi ölkə başçısına səsimiz çatsın. Prezident aparatının qarşısına gəldi, bizi qoymadılar ölkə başçısı ilə görüşək. Dəfələrcə məktublar yazmışıq, cavabsız qalıb, heç birinə bir cavab yoxdur. Bu Kərəm Həsənovla Malik Həsənov nəinki atamı şərləyib tutdurmaq bizim ailəyə yox, o nəslə qənim kəsilib. Haqqın tələb eləyənləri tutur və ailəsi ilə, nəsli ilə şantaj edir. Bu iki qardaşlar bu rayonun qənimi kəsilib. Biz də bunu ölkə başçısına çatdırmaq istəyirdik, səsimizi eşitsin, bir döyüşçü kimi bilsin. Bugünə kimi xahiş də eləmişəm, dəfələrcə çıxışlar eləmişəm, amma bugünə kimi. Çünki apelyasiya da verdi, ədalətin bərabəri oranı da ələ keçirdib, qırmızı xaçı da ələ keçirdib, anqutmanı da ələ keçirdib, hər yeri ələ keçirdib. Bu günü isə, biz ölkə vətəndaşlığından çıxmaq istəyirik. Bax, bunu Amerika səfirliyinə də bildirdim ki, biz burada yaşaya bilmərik, bizim hər anımız təhlükədir. Bu qədər qorxun var etsə da yoxdur. Kərəm Həsənov, Malik Həsənov, az bizə xəbər göndər. Sənin dili boğazından çıxardaram, az çıxış elə, səni də atın yanına yorulayaram. Sənin nə bir qram qorxumuz yoxdur. Məni ya tutub, ya atam kimi şərlətdir, ya öldürə bilərsən. Amma bugün bəsdir da. Bax, bu hələ qorxu üçündür. Axırıncı çıxışımda da çıxış deyiləməyəcəm, məktub da yollamayacam, sizi şikayət eləməyəcəm. Qoymuşsunuz da ölkə başçısına bir sözümüzü deyə. Bildirmək istəyirəm ki, məni Azərbaycan vətəndaşlığından çıxardı. Mənim rusumun olsa günü bugün özüm çıxardım. Yoxdur. Xahiş edirəm Azərbaycan mərd, igid qardaşlarından. Necə müharibədə də bizi tək qoymadınız, bizə dəstək oldunuz. İndi hərə bir yolla, biri sumka yollayırdı, biri gücü çatan. Bu gün də bizə dəstək olun. Qoymayın, bizim ki, hər tərəfdən basqın edirlər, şər deyirlər, nənəmi çırpırlar, qadına dəl atırlar. Mən ölkə vətəndaşlığından çıxmaq istəyirəm. Bax, deyirəm, sərhədi də pozmalı olsa, qaçmalı da olsa qaçıb gedəcəm. Güllə ilə vırıb orada öldürərsən. Buyurun, xoşluqla, məni vətəndaşlıqdan çıxar. Bizi ailəvi, ailənin adından danışıram, dabibim oğlunun adından. Çıxmaq istəyirik, qardaş, yaşamaq istəmirik şəhər. Mən Məmmədov Yusifər, müharibə döyüşçüyəm. Həm aprel döyüşlərinin iştirakçıyam, həm vətən müharibəsinin iştirakçıyam. Mən cənab prezidentin xaric dəfələrlə eləmişəm, daim oğlu da eləyibdir ki, yəni Samətdin Məmmədov mənim daimin qanunsuz həbsi ilə bağlı ki, Samətdin Məmmədova azadlıq verilsin. Biz dəfələrlə aksiyalar keçirmişik, Amerika səfirliyinin qarşısında olmuşuq, prezident administrasiyası və müxtəlif yerlərdə olmuşuq. Lakin bizim səsimizə heç kim səs verməmişdir. Bizi yəni ki, necə deyim, Allah-dara ki, bir həftə möhlət, vaxt verin, bıraxılacaq ya belə-belə vəədlərlə bizi aldatmışlar. Çünki mənim daimin qanunsuz həbsi Kərəm Həsənov, bu onun qardaşı Malik Həsənovun birbaşa tapşırığı ilə olmuşdur. Onun üçün bizim sözümüzü heç kim eşitmir. Biz daha axırıncı çəkilişimizdir, axırıncı xəbərlərimizdir ki, bu. Yəni, bu təhdid deyir, sadəcə deyirik ki, necə deyim sizə, mənim səsimizi eşitmədilər, bizi vətəndaş kimi görmədilər. Biz də istəyirik ki, ölkə vətəndaşlığından çıxalırıq. Başqa var, yəni ki, burada yaşamaq qeyri-mümkündür. Çünki bir ölkə ki, iki dənə saxtakarın, iki dənə dinayətkarın əlində gizliniz qalıbsa, biz bu ölkədə yaşamaq istəmirik. Biz döyüşsəyik də, yəni ki, vətənimizdə döyüşmüşük, bir şey demirəm. Sadəcə bizim hal-hazırda ölkədə yaşamağımız mümkün deyil, yəni ailə şəkilində. Çünki bizə dəfələrlə xəbərdarlığı göndərirlər. Kərəm Həsənov, Malik Həsənov qardaşları tərəfindən söz göndərirlər ki, sakit oturun, yerinizdə oturun, dilinizi çıxardıram, nəbrim, nağayaram, hədə qorxular gəlirlər bizə. Yəni bizə hədə qorxu gəlməyə lazım deyil, çünki biz ölümümüzə körülük edən insanlarıq. Biz ölümdən qorxmuruq. Sadəcə Samətdin Məmmədovun azadlığını tələb edirik, başqa bir şey demirik. Çünki bu insan qanunsuz həbs olunubdur. Bunun çəkdiyi videolarda cənab prezidentin dediyi kimi də, yəni ki, korrupsiya, rüşvət xorluq və digər haqsızlıqların cənab prezident demişdi ki, millət tərəfindən mənə kömək olunsun. Bu da ki, həmin halları çəkib işıqlandırır, başqa bir şey eləməmişdir. Yəni, bunun videoların girib, yəni istəyən izləyə də bilər ki, orada cinayətdə bir şey yoxdur. Amma Kərəm Həsənov və Malik Həsənov qardaşlarım birbaşa tapşırıq ilə deyilib ki, çünki bu iki qardaş Cəlilabadı
zavod mu deyim, market mi deyim, özel müəssisə mi deyim, hələ bir istifadə edirlər. Çünki bunların əleyhinədir. Bütün yüksək Cəlilabadda vəzifələrdə işləyən hamısı öz qohumları, öz yaxınlarıdır. Bizim də ki, Samədli Məmmədov bunları işıqlandırdığı üçün istəyirlər ki, onun qarşısını alınması üçün Samədli Məmmədovu həbs ediblər. Yəni, əvvəzdən qurulmuş bir plan dediyin. Biz də ki, ona görə, əgər böyük boyda Azərbaycan Respublikası iki nəfərin əlində ilişibsə, iki cinayətkarın əlində giriz qalıbsa, bizim sözümüzü eşitmirlərsə, biz istəyirik ki, bu ölkə vətəndaşlıqdan çıxa. Yəni, bizim hal-hazırda dövrət müsumunu deyib vətəndaşlıqdan çıxma və yaxud da digər ölkəyə gedmək üçün imkanımız olmadığı üçün qalmışıq. Yəni, biz xaricdə yaşayan Azərbaycanlılardan, yəni Azərbaycanda yaşayan mərd insanlardan, yaxşı qardaşlardan, nə bilim, kimin gücü satırsa, imkanı satırsa, belə mənim Azərbaycan dilində başa düşən xarici vətəndaşlar da olsa, yəni bizə kömək eləsinlər ki, biz Azərbaycan vətəndaşlarından çıxıq. Çünki bu ölkədə yaşamaq qeyri-mümkündür. Bəli, canlar... nəzərinizə çatdırım ki, bizim profillərə də hücum var, siliblər neçə gündür. Bax, təzə profilə də hücum eləyirlər. Bu profildə qoymurlar ki, biz işıqlandıraq. Xahiş eləyirik, tələb eləyirik, bizi bu ölkədən çıxardırıq, yaşamaq istəyirik. Çünki çıxmasa əgər, bizə o qədər təhdidlər gəlir. Mənim dediyim kimi, biz ölümümüzə gedən insanlarıq. Yəni biz ölümdən qorxmuruq, canımıza da qəsd etməli olsa, nə bilim, ölkədən qaçmalı olsa, sərhədi pozmalı olsa, nə bilim, yaxın İranda, İrana keçərik, Rusiyaya keçərik, harasa keçərik, başqa ölkədə yaşayarıq. Yəni biz bu ölkədə yaşamaq istəmirik. Çünki bu bizim yaşamağımız artıq burada yəni mümkün deyil. Çox